Azərbaycan Dövlət Neft Şirkəti tərəfindən Türkiyədə inşa edilən Star Rafineri neft emalı zavodu istehsalını azaltmayıb. Bunu Sokar'ın Türkiyədəki yatırımı olan Petkim'in baş direktoru, Sokar Türkiyə Emal və Neft Kimya İşbirliyinin rəhbəri Anar Məmmədov bildirib. Onun sözlərinə görə, koronavirus pandemiyası zamanı zavod istehsal konfigurasiyasını dəyişib. Zavodda dizel yanacağının istehsalına üstünlük verilib. Hazırda Star'da tam güclə istehsal davam etdirilir. Anar Məmmədov onu da qeyd edib ki, zavodda 2021-ci ildə istehsal gücünü artırmaqla əhəmiyyətli bir dəyər yaratmaq üçün işlər davam etdiriləcək. Baş direktorun sözlərinə görə, Petkim şirkəti 2020-ci ildə bütün dünyada hökm sürən koronavirus pandemiyasından ziyan görməyib. Əksinə, bu il Petkimin istehsal etdiyi məhsullara Türkiyədə tələbat artıb. 2021-ci ildə biz bu yüksək tendensiyanın davam edəcəyinə inanırıq, deyə Anar Məmmədov vurğulayıb. Nərmin Aydınqızı, Baku TV.